Sosial şəbəkələrdə dövlət yol polisi əməkdaşı ilə sürücü arasında mübahisəni əks etdirən video görüntüləri yayılıb. Videodan da göründüyü kimi sürücü polis əməkdaşına onu şərləyərək protokol yazdığını bildirir və sonradan qeyri-etik ifadələrlə yol polisi əməkdaşını təhqir edir. Dəfələrlə kanalımıza yol polisinin bu tip qanunsuz əməlləri ilə bağlı müraciət edən sürücülər, yol polis inspektorlarının onları cana yığdıqlarını şərləyərək protokol yazdıqlarını bildirirlər və bunun nəticəsidir ki, cana doyan sürücülər belə hadisələrə bu tip reaksiya verirlər. Yol polisi əməkdaşı ilə mübahisə edən sürücü artıq saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsi hadisə ilə bağlı araşdırmaya başlayıb, həmin polis inspektorunun da kimliyi müəyyənləşib.